Salamlar olsun bütün dünya azərbaycanlılarına, o cümlədən də Azərbaycanı sevən adamlara. Mənim əzizlərim və bütün dünya azərbaycanlıları, o cümlədən də Azərbaycanda şəxsən yaşayanları, mənim ələ xüsusən cavanlara və yaşlılara da xahiş edirəm, yaşlılar öz balalarınıza, qardaşlarınıza, qohum əqrəbələrinizə güclü təbliğatlar aparın. Bu şərəfsiz adamlara, bu alçaq adamlara qoşulmasınlar bunlar. Bunlar halbuki, mənim əzizlərim, ancaq nətər deyirlər ki, Azərbaycanda kütləvi ixtişaş yaratmaq, Azərbaycanın xalqında nətər deyirlər ki, gözləməyən ərəb ölkələrinin senarısını hazırlamaq istəyənlər var. Mənim əzizlərim, buna biz yol vermərik, bu mümkündür. Şəxsən mənim bir neçə öncə gün telekanalda baxdım, Gəncədə olan hadisənin əlaqədarı qadınlar çıxıblar baş prokurorun və müxtəlif nazirlərin qapısına qalmayan oyunlar çıxardılar. Mənim əzizlərim, ay xanımlar, mən sizə bir sual verim. Siz əvvəl gedin öz övladlarınızdan soruşun ki, meydanda xəncər götürüb, qılınc götürəb oynadanın yanında sənin övladın nə gəzirdi orada? Nə gəzirdi? Sənin övladın nə gəzirdi? Onu mən üçün deyir. Sənin övladın onun yanında nə gəzir? Ondan aldığı təbliğatlar. Sən o sualı bir özə ver. Övladın harada olmağını bil, sonra gəl oradan, prokurordan sən nə isə istə ginər. Hakimin qapısında döyüb bir abırsılıq eləmək. Ona ehtiyac yoxdur. Hansı nərləriz? Arvatları bıraxıb ortalığı özləri yoxdur. Mən bunu lübuz gəlsin oturam sizdən söhbət edərəm. Harada cüzsiz? Siz getməlidiniz o xəncərlə qılıncı götürüb, ha, polkovniklə, polkovnik leytenantı vurub öldürən, qanına qaltan eləyənin qapsın gedin kəsturində. Yenə mənim balamı niyə aparıb bu cinayətə sürükləyibsən? Siz gedin onu tələb edin. Polkovnik leytenantı ana doğmayıb, hə? Siz elə doğduğunuz insandır. Polkovnik leytenantı yetişdirmək hələm deyil. Aldığım məlumata görə onlar ən gözəl cəmatın içində yaxşı hörmətləri var. Amma onları, əgər sizin uşaqlarınıza qarşı başqa niyyəti olsaydı, elə silahla gələrdi. Gedin bu cinayəti törədən, əlində qılıncı, xəncəli tüfrədi va. O polislərə qarşı elə hərəkət edib. Gedin o adamın qapısını tutun ki, ondan tələb edin. Mən burada baş prokurordan, bizim ali məhkəmə, hakimlər, prokuror işçiləri çox böyük humanistlik edir sizin uşaqlarınıza. Ən ağır cəza almalıdır sizin uşaqlarınız. Ən ağır cəzanı, mən bunu deyirəm. Durub, dattı, qabadan gəlmişdi, gəlib, şivənini qopartmıyor. Düşübsüz 2-3 dənə Azar Fredum. Azar Fredum kanalına çıxan hər bir qadını mən bu başdan deyirəm. Ən nalayıq qadındır, ən küçə qadınıdır o. Biri var Rusiyada, vəfadır, nənədir. Heyverələr. Yoxdur sizin gəlsiniz. Bunların bir əri yoxdur. Yoxdur əri. Əri olan heyverə qadın ora çıxmaz. İ-28-dən təyin olunmuş mitinqa mən sataşıram. Mən buradan Daxili İşlər Nazirinə, Baş Prokurora və digər qurumlara mən sizə xəbərdarlıq edirəm. İ-28-inə şəxsən Əli Kərimovun tapşırığı ilə 115 nəfər adam mitiqin içərisinə girəcək, küt alətlərinə olacaqlar, güclü orada panika yaradacaqlar. Odur mən indi burada akı ekranla çıxıram, ani 26-ı bəyan edirəm. İ-28-i tarixə Əli Kərimin tapşırığından 115-115-dən yuxarı adamlar var, xüsusi öyrədilmiş adamlar. 2003-cü ildə olan, prezident seçkindən sonra olan ixtişaşdan güclü ixtişaş hazırlanır. Bunlar şov yaratmaq istəyirlər. Ona görə mən şəxsən bütün cəmaatın içində olan adam kimi müraciət edirik, cənab prezident sizə, baş prokuror Zakir Qaralova, Daxili İşlər Nazirliyi Vilayət Eyvazov cənablarına,
Mitingin qabaqda güclü, böyük işçilik gözlənilir. Bu olmamalıdır. Buna icazə yoxdur. Kim gəlir qanunu pozarsa cəzasını alacaq. Mənim əzizlərim, siz də Azərbaycan xalqı diqqətli olun. Bu adamlara, uşaqlarınızı qoymayın qoşulmağına. Burada gözəl hazırlıq gedib. Əli Kərimliyə sual verin. Köpək oğlu şərəfsiz. Əbülfəz öləndən sonra sən niyə çıxmırsan da partiyadan? Elə 40 yaş kimi yapışırsan o partiyaya. Niyə bir adam ona sual vermir? Niyə çəkildi? Qoy bir başqası gəlsin. Bəlkə ola bilər yaşı müxalifətçilik elədi. Niyə bu sualı verən yoxdur ona? Əbülfəz ölən kimi dadı klasik xalq cəhbəsini Mir Mahmud Fətta məni Əbülfəz Baris elan edib. Əli Kərimli də deyir məni Əbülfəz Baris elib. Yalan deyən atasına nələd? Haradan sizi Baris elan edmişdə? Əbülfəzin ölümü ilə şov yaratdınız. Xalq cəhbəsinin peçatından sarı otaqda qırqır elə bir peçat da paralandı. Həmən adamsız da. Siz hələ bunlara sual verin. Sual verin Mir Mahmud Fəttaya, Əli Kərimliyə, digərsinə, hamısına. Nə üçün elə siz oturunuz partiyanın sədri olmalısa? Mir Mahmud, sən hanı partiyonun üzvləri? Hanı sənin partiyonun üzvləri? Sərdar Cəlaloğlu, artistik eləmə. Maskalanmışsan, canavarsan. Yalan yerə qardaşını, qardaşına bir havasına havadarlıq elə məlumatı buradan ötürən sənsən. Əgər qardaşının dəstəsi sənin qərargahında nə gəzir? Sənin münasibətin yoxsa. Hə? Və mənim sualıma cavab verir Sərdar Cəlaloğlu. Hələ qurban sənin qardaşın deyir. Qurban erməni balasıdır. Sənin atononu o vaxtları götürüb övladlığa. Və yaxşı, səni də verir, dedi, Tomxanada qalıyordun da internetdə. Niyə internetdə sən qalıyorsan? Ancaq qurban. Çünki qurban çıxro idi. Düşübsünüz bu Azərbaycanda cəmatı. Ən əxlaqsız, ən oğra, şərəfsiz sizsiniz. Düşübsünüz cəmatına. Qardaşı ilə küsülüdür. Yalan deyən atası nənələ. Sən qardaşı ilə küsülsən, sənin telefon danışığın var. Heç biri. Bütün Azərbaycanlıları, cənub zonasından çıxın bunu. Bütün Azərbaycanlıları sizdən xahiş edirəm. Mən bir sizin asaqqal kimi, bir yaşlı kimi, mən sizin hamıza deyirəm. Sual verin bunlara. Əli Kərimli, sən niyə çəkildisən bu partiyanın sədriyində oturursan? Niyə? Niyə qırqayış olursan? Bu sualın cavabını alın ona. Mir Mahmud Fəttaydan al. Onun bunun qucağında oturur Mir Mahmud Fəttay. Ayıb olsun sənə. Ayıb olsun o seyid adı sənə. Yoxlatırım öbəkə girdirmə seyiddi bu da. Mənim bir başqa sahədə toxunuram. Yeni Azərbaycan Partiyasının sədr mavini Əli Əhmədov cənablarına. Cənab Əhmədov. Yeni Azərbaycan Partiyasının proxodno dvordur. Siz hər adamı götürüb gətirib orada partiya atasınız. Partiya götürülən bütün Azərbaycanın şəhər və rayonları və kətləri partiya təşkilatlarında ciddi yoxlamalar aparın. Kimlər partiyanın üzvü keçir? Bilirsiniz kim keçir? Siz də Əli Əhmədov prezidentə xəyanət edirsiniz. Ya da sizin yeri təşkilatlar xəyanət edir cənab prezidentə. Öyünə qədər prezidenti söhüb təqqir elən adam, ümumi liderimizi söhüb təqqir elən adamı. İki gün içərisində siz müsabadadı Yeni Azərbaycan Partiyasından keçirdirsiniz. Siz ona sual verin. Müsavatdan niyə çıxırsa? Müsavatdan hər bir çıxan adam Müsavat Partiyasının haqqında qəzetdə elan eləsin. Nə səbəbə görə o partiyadan çıxır? Nəyə görə nifrət edir? Onu çıxır. Və 3 il, 5 il onu yoxlanırsın. Yoxluyun, görən bu özün doğrusun, doğrultmasın. Ha? Partiyadan çıxdın Müsavatdan, xalq cəbhəsindən çıxdın. Ha, buyur, gəl keç yuxarı başa. Mən Əli Əhmədov. Mən sizə deyirəm bunu. Heç kəsə sizə ixtiyar verməyib ki, Yeni Azərbaycan Partiyasını yoxlanış eləmədən adam qəbul edirsiniz. Bunu edirsinizsə, prezidentə xəyanətlik edirsiniz. Heydər Əliyevin yeni yaratdığı siyasətə xəyanət edirsiniz. Heydər Əliyevin yaratdığı partiyaya xəyanət edirsiniz. Yoxlayın bunu. Mən sizə sübut eləyərəm. Sübutum da var. Bu dəqiqə qoyun cilinə girmiş uşaqları salırlar Yeni Azərbaycan Partiyasına. Yeni Azərbaycan Partiyasının içərisindən partlayış olacaq.
Arkadaş olmaz böyle bir şey. Senin Ali Ahmetov atı ona söyleni sen partiye çakın varsa dikkatle kulak as. Eğer eğer de gel beni tekabül ile. Gel Cellabada. Gel Masallı'ya. Hara gelsen beni çağır. Oturup sizinle dümbeti subut edeyim. Şahsen günahımı ben sizde görürüm. Cenab-ı Prezident. Bəzən bu ağzı göçələr mən elan eləmişdim kəsən sərki mənim YouTube kanalından mənim şikayət ərsasında mənim çıxışımı çıxartmışdılar Elvin İsayev haqqında. Elvin İsayev Canıb zonasından 81503 nəfər imza toplamışdı və buradan onu mən Putinə çatdırmışdım da. Ona görə ki Elvin İsayev əgər qeyrətdən namusdan bütün Azərbaycanlılar eşitsin. Buna bir sual verin köpək oğlu sən hərbi xidmətə gedibsən mi? Hərbi xidmətə getməməkdən sarı buradan qaçıb çıxıb gedib. Dolay yolla. Azərbaycanın da sərhədin Rusiya sərhədini də pozub getmişdi. Elvin İsayev hansı kişilikdən, hansı Qarabağa döyüşdən çağırdanırsan ha? Qarabağa döyüşə çağıran adlayan adamların hamısı şərəfsiz oğrəşdir. Çünki ona görə ki bu adamlar həmin adamlardır. Nədən oldu? Qarabağın bu qədər döyüşü oldu. Bu köpəklərin biri ölmədi, nə bir bunlardan ölmədi. Niyə? Bunlar həmişə Qarabağ sözünü tuturlar. Başqa şey yoxdur. Qarabağın mən sizə əyan edirəm bütün dünya Azərbaycanlarına. Qarabağı cənab prezidentimiz İlham Əliyev Heydər oğlu bir qram qan tökülmədən bu yaxınlarda Qarabağı alacaq. Baxarsınız mən sizə deyirəm. Qarabağı alan oğul görəcək alacaq. Bunu mən bilirəm. İnşallah görəcəksiniz. Cənab prezidentimizin sayəsində biz bunu alacaq. Biz prezidentimizin yanındayıq. Cənab prezident nə danışırlar danışsınlar. Biz cənublar sizin yanınızdayıq. Cənub zonasından bu çaqqalar heç kəs qoşulmayacaq. Mən Astara, Lerik, Yardımlı, Lənkəran, Masallı, Cəllabad, Beləsuvarın adından deyirəm. Beləsuvarda 2-3 dənə çaqqal var idi, öz payını aldılar. Ola bilməz. Cəllabad zonasını, Cənub zonasından şərəfsizlik eləyən adamı cənubların qəzabına gələcək. Biz bütün mən şəxsən var gücümlə həmişə sizin yanınızdayıq. Mən bütün dünya Azərbaycanlıları, o cümlədə Azərbaycanda yaşayanları bu çaqqalların sözünə qulaq asmayın. 28-də sentyabrın 28-də təyin olunmuş Milli Şura yox, Milli Şura deyil, Milli Çaqqallar. Bunların sözünə uymayın. Mənim əzlərim. Əli Kərimli 28-də 115-dən yuxarı adam spesialidir. Sizi bax balalarınız hamısı bəlaya düşəcək. Bax mən sizə deyirəm, xəbərdarlıq da elədim. Mən cənab prezident sizə can sağlığı, uzun ömür. Mən Bunyatov Vaqif Kamil oğlu, Cəllabadlı balası. Heç kəsən çəkinən döyürəm, qorxan da döyürəm. Necə kişi kimi durmuşam, yanınızdayam. Bütün onların nə əks kəşfəçiləri var, hamısını mən orada biləcəm. Ona görə sizə uzun ömür yenə can sağlığı arzulayıram. Allah Taala sizi var eləsin. Sizi Allah Taala sevir. Ona görə ki, bizim də üstümüzdə sən varsan, siz varsınız. Ona görə ki, bunlar nə qədər hürürlər, hürsünlər. Bütün Azərbaycanda bütün cavanları, bütün idmançıları cənab prezidentin yanında olmağa çağırıram. Öpürəm, bağrıma basıram sizi.